Ümid Partiyasında əllilərin sorunları müzakirə edildi. Noyabrın 4-də Ümid Partiyasının qərargahında Qarabağ qazilərinin iştirakı ilə müharibə əllilərinin və şəhid ailələrinin sorunları ilə bağlı dərin masa keçirilib. Dərin masanın Ümid Partiyasının müharibə əllilləri, şəhid ailələri və veteranlarla iş şöbəsinin müdiri Elşan Quliyev açaraq görüşün məqsədət və iştirakçılara məlumat verib. Sonra söz qazilərə verilib. Qarabağ qaziləri İctimai Birliyinin sədri İtimad Əsədov, Milli Qəhrəman Asim Məhrəmov Fondunun sədri Ədalət Məhrəmov, Vətən Müharibəsi Əlliləri İctimai Birliyinin sədri Firudin Məmmədov çıxış edərək, müharibə əllilərinin və şəhid ailələrinin sorunları haqqında məlumat verdikdən sonra Qarabağ qazisi, Ümid Partiyası Ali Məclisinin sədri Rafail Tağzadə və partiya sədrinin müavini Səməd Ətəmov durumla bağlı düşüncələrini paylaşmış və Ümid Partiyasının bu problemlərə heç zaman diqqətsiz qalmayacağını qazilərin nəzərinə çatdırıblar. Dəyərli masa mövzu ilə bağlı fikir mübadiləsi ilə sona çatmışdır. Bura bugün yığışmaqda səbəb məqsəd budur ki, partiya olaraq partiyanın daxilində Qarabağ əhaliləri, şəhid əhaliləri və veteranlar iş şöbəsi olaraq əhalilərin, şəhid əhalilərin sosial maddi rifahı ilə bağlı öz təklif və təşəbbüsümüzü bölüşmək istədik. Ona görə burada yığışmağı tabi gördük. Ona görə bir daha təşəkkür edirəm sizə. Sağ olun, təşəkkür edirəm Elşən bəy. Bu yaxşı haldır ki, sizin partiyanızda, Ümid Partiyasında Qarabağ müharibəsi əhalilərlə, şəhid əhalilərinin, eləcə də müharibə veteranların problemi ilə bağlı belə bir dərin masa təşkil edilir. Çox yaxşı bir haldır. Ümumiyyətlə, tək burada yox, bütün siyasi partiyalarda, bütün bir sıra qurumlarda, hətta Milli Məclisin Sosial Siyasət Komissiyasından tutmuş, bütün qeyri hökumət təşkilatları var ki, Qarabağın bağlı və yaxud da heç bağlılığı yoxdur. Bütün bunlar bu məsələləri mütəmadi müzakirə gündəmində saxlamadılar. Nə üçün? Ona görə ki, biz Azərbaycan olaraq, xalq olaraq, dövlət olaraq, millət olaraq işğala məruz qalmış bir ölkəyik. 20% torpaqlarımız erməni əsarətindədir. Və bu müharibənin nəticəsində də minlərlə, 10 minlərlə bizim soydaşlarımız orada döyüş yolu keçiblər, müharibə veteranlarına çevriliblər. Hardasa 14 minə yaxın bizim insanlarımız orada şəhidlik olub, şəhidlik zirvəsinə ucalıblar. Eləcə də bir 12 minlə biraz artıq səhv eləmirəmsə, Qarabağda döyüşüb zədə almış, yara almış və 50 dərəcəsi qazanmış insanlarımız var ki, bunlar da bir qazilər ordusu kimi Azərbaycanda yaşamaqdadır. Və bu insanların ciddi problemləri var. Tam mənada açıq demək lazım ki, ciddi problemləri var. Düzdür, müəyyən işlər görülür dövlət tərəfindən, onu da görməklə gələmək düzgün deyil. Yəni, hər şey də qara rənglə deyil. Açığı deyim ki, məsələn, biz Qarabağ Əlilər Cəmiyyəti olaraq, Qarabağ Qazilər Birliyi olaraq, Qarabağ Vətən Müharibəsi Əlilər İctimai, Vətən Müharibəsi Əlilər İctimai, İctimai Birliyi olaraq, nə bilim, Azərbaycanda fəaliyyət günü sambarlı bir fondlar da var ki, Milli Qəhrəman Asif Məhərrəmov, Fred Asif adına fondun rəhbəri iştirak edir burada. O, eləcə də bizim özümüzə məxsus saytımız var, qazilər.az saytı. Biz bu təşkilatlar olaraq və biz də həmrəlik nümayiş etdən təşkilatlar, Mütəmmə Duraq bir araya gəlirik, layihələr həyata keçiririk. Və bu məsələlərə diqqətə gətiririk, insanların diqqətinə çatdırırıq, aidiyyəti qurumların diqqətinə çatdırırıq, amma bu azdır. Mənimlə gəlir ki, bu çox olmalıdır. Yəni, sizin də partiyada bunun müzakirə olması bizim bu qəbildən olan insanların problemlərinin həllinə əlavə dəstəkdir. Ona görə sizə təşəkkür edirik. Mən bir şeyə toxunmaq istəyirəm ki, Azərbaycanın Milli Qəhrəmanlar Təşkilatı kimi Azərbaycanda 4 dənə Milli Qəhrəman Təşkilatı var. Belə deyəndə, yeri gələndə həmən təşkilatların onların ailəsinə özlərinə heç bir adət olmayan bir təşkilatlardır. Hərə bir kimsə tapşıranda bir təşkilatlar yaradır. Yəni onların problemləri yox, öz problemləri üçün yaranırlar. Və onların heç bir, belə deyək ki, qanunlarını, onların statusunu biz neçə dəfə Milli Məclisə yuxarı instansiyalara müraciət etmişik ki, Milli Qəhrəmanların Azərbaycanda statusu yoxdur. Milli Qəhrəmanlar nə edə bilər, ailəsi nə edə bilər, hansı statusu malikdir və onun təqdimatında 32 maddəli bir layihə verdik Milli Məclisə. 3 il yarımda hələ ki, o layihə durur orada, müzakirə olunmur. Və Məhsumat mənim dedi ki, indi mənə macəratlar verirlər bu pensiyaları qaldırırlar bu Milli Qəhrəman ailəsinə, sağ olsun da 1000 manat ödədirlər, 1300. Amma yetərincə götürəndə bu 1300 manatı eləsi var, ailəlidir.
həm o valideynə düşməlidir. Yəni valideyn hələsə 60-70 yaşları var. Onların həmsə bunların da ehtiyacları var. Və onun ailəsinə, övladına, yoldaşına belə böləndə heç zatdır. Yəni çatmır. İkinci qalan yerdə ən böyük bir qəbahətdir ki, məsələn Azərbaycanda 214 dənə milli qəhrəman var. Bizim onun 16-sı sağdır, 198-i şəhiddir. Onların 57-60-a yaxını subaydı, ailəsizdir. Yəni onun ailəsinin, məsələn, valideyn itirənə üçün onun ailəsinin heç bir statusu yoxdur. Biz onu da qaldırmışıq ki, yəni bu adamın, bu ailənin, əgər mənim qardaşımsa, qardaşım məsələn şəhid olub Azərbaycanın ən yüksək milli qəhrəman adı alıbsa, yəni bunun bu ailəsinin hansısa bir statusunu istifadə eləməlidir. Ümid Partiyası həm də bütün partiyalardan ona görə fərqlənir ki, o partiyanın başında duran yoldaş özü müharibə veteranıdır. Yəni bizə onun xüsusi doğmalığı həm də ona görədir. Və o zaman biz 2001-ci illərdə möhkəm təqib olunan vaxtlarda müraciət eləmişdik ki, bizi bir neçə illərdə gedib ofislər götürürdük arendiyə. Gəlirdilər, onları incidirdilər, bizə arendiyə verənləri. Biz qalmışdıq orada. 2 ayın içində 6 dənə ofis dəyişdik, o vaxt xatırımızdadır. Sonra biz müraciət elədik partiyalara ki, bizə partiyaların ofisində yerləşmək üçün şərait yaratdılar. Bir neçə partiyadan sözündə təkliflər gəldi. Biz amma Ümid Partiyasını ona görə seçdik ki, onun sədri müharibə veteranı və bizə xüsusilə müharibə yoldaşımız olaraq yaxınlığına görə seçildi və biz seçimi ona görə elədik və çox da düzgün elədik. Bu günə qədər də peşman deyilik. Allah razı olsun. Yəni üzərimizdə böyük haqqı var. Biz elə 16 ildir, 17 ildir Ümid Partiyasının bütün kollektivinin bizə qarşı çox doğma, fədakar münasibətini görürük. Başda İqbal bəy olmaq şərti ilə. Və istər maddi hesabçılığa qatarsansa, istərsən də mənəvi hesabçılığa qatarsansa, çox böyük, əvəzi görünməyən, çox az adamın elədiyi bir yaxşılığı, diqqəti və qayğını görürük. Əslində bizim dövlətimizin bizə olan diqqət və qayğısı Ümid Partiyası ilə nisbətdə bir 20%, 15% olsa, məhkəmdə bütün Qarabağ əlləri və şəhər əlləri hamısı bir dəyin Xankəfində yaşayardı. Günlər burada çox ciddi məsələlər müzakirə olunur. Ədalət mənimdə, etimad mənimdə, özləri yetərincə təcrübəli Qarabağ əllərinin və şəhər əllərinin problemlərində təcrübəli insanlardırlar. Amma biz düzdür, danışırıq. Etimad mənimdə, içimiz doludur, dərdimiz çoxdur. Yəni, bu həqiqə mənə də hamımızın çox ağırlı bir yeridir. İndi buradakı qardaşlarımız daha çox onlarla kontakt olurlar deyən, onlar bu ağırları daha çox yaşayırlar. Və bayaqdan onların biraz emosional danışığı da ondan doğan şeydir. Bu, ümumiyyətlə, belə anlaşılası deyil. Hələ Azərbaycanda müharibə qutarmayıb, müharibə gedir və o cəbhə bölgəsində dayanan əsgərlər var. O əsgərlər şəhid ailələrini, yaralıları, qaziləri olan münasibəti görəndə təbii ki, onlarda ruh düşkünlüyü yaranır. Mən həmişə əsgərlər deyim. Yəni, o şeyləri biraz Azərbaycan hakimiyyəti buna diqqət yetirməlidir. Azərbaycan hakimiyyəti ümumiyyətlə bu kateqoriya insanlara elə münasibət göstərir ki, elə bil ki, bundan sonra nə müharibə olası deyil. Bu anlaq kəsim sözdür. Bircə nərə rəqəm deyil. Azərbaycan dövləti 94-cü il mayı 12-dən avtomobillər üçün, Qarabağ əllərinin avtomobillərini təmin etmək üçün, avtomobillərini xərcləndiyi pulun ümumi idarə 20 milyon manatdır. Yəni 20 milyon manatdır. Elə belə davam edirsən. Yəni, ümumiyyətlə, bütün hər yerdə, indi bayaq ölkələrin adını çəkdilər, tək orada deyil, dünyanın hər yerində döyüşçülərə xüsusi münasibət var, özəl münasibət var. Çünki, ümumiyyətlə, ölkəni saxlayan və ölkəni qoruyan onun döyüşçüləridir, əsgərləridir. Yəni, Azərbaycanın hakimiyyətin bu formada yanaşması, nəinki, ümumiyyətlə, heç kəsi qane eləyə bilməz və qəbul olunmaz bir şeylərdir. Bir neçə il bundan əvvəl biz həmin bu zalda Beynəlxalq Əlillər Günü ilə bağlı yenə müharibə iştirakçı qazilərinin bir tədbiri vardı və orada müxtəlif təşkilatların nümayəndələri vardı. Eyni koordinat, eyni dala məşhur filmimizdə olan kimi, eyni problemlər sadalandı, həmin ağrıyın, hətta mən kövrəldim də orada, çünki mən bu ağrının acını yaşayan adamam. Nə yazıq ki, illər keçib, qazilərin həmin problemləri eyni ilə yerindədir. Mən bir şey deyim, qardaşlar,
Təbii ki, burada misallar çəkildi. Qazilərin, müharibə veteranların, şəhid ailələrinin nələr yaşadığını onlardan yaxşı kimsə bilə bilməz. Biz də cəhd eləsək də nəsə deyək, onlar qədər bilmər və onlar da burada çox detallı, çox bütün problemləri lazımı səviyyədə işıqlandırdılar. Nələrin içərisində çabaladıqların, nə ilə üzləşdiyin, uğraşdıqların tam doluğunu ilə çatdırdı. Çox təəssüf ki, dövlətin münasibəti hazır ki, dönəmdə qane edə bilməz, heç kəsi qane edə bilməz. Bütün dövlətlərin dövlət olaraq, müstəqil dövlət olaraq atributlarından biri də ordudur. Ordusu olmayan dövlət ola bilməz. Orduya bu dövlət, dövlət deyəndə bu ordu deməkdir. Ordusu yoxdursa, böyük Mustafa Kemal Atatürk hətta ordu ilə qarant deyir, dövlətimizin varlığına qarant bizim ordumuzdur. Və ya bizim tariximizə keçir. Dədə Qorquddan deyir, məşhur film var, baxmış qalmış, deyir, bu torpağı qoruya bilmirsənsə onu əkməyə dəyməz, əkə bilmirsənsə qorumağa dəyməz. Yəni, qorumaq dövləti mühafizələmək oğlanların, həmin ordunun əsgərlərinin işidir və ona görə də dövlətin birinci növbədə ən böyük diqqəti düşüncəmə görə orduya yönəlməlidir ki, vətənin üzərində təhlükə alanda bu vətən oğulları silaha sarılır, vətəni müdafiə eləyir. Nədən bu problemlər, bu sadalanan problemlər, Etimad Bəbəyə dedi, burada sadaladılar, 12 min, 20, 14 min, 26 min adamın problemin 25 il ərzində həll edə bilməmişik. Bu necə şeydir ki, yəni həlli mümkün olmayan məsələ olsa deyərsən ki, mümkün deyil, Azərbaycan dövlətinin gücü daxilində deyil, bura beynəlxalq məsələlər səviyyəsində yüksəlib insanlar buna diqqət ayırmaq. Qardaşım, axı bunun yerləri dediyiz, vəsaitləri dediyiz, mənbələri var, nədən olmasın? Nədən olmasın? Axı, biz müharibəni qurtarmamışıq. Ölkənin başının üstünü təhlükə alıb. Hər an Facebookda, saytlarda baxırıq ki, atəşkəs pozulub, filan olub. Bəs nədən arxasınca gələn, sabah vətənin üstünü təhlükə alanda və silaha sarılıb vuruşan insanlara elə yüksək səviyyədə qayğı göstərmirik ki, bugün ardınca gələnlər də ondan baxsın, ruhlansın.